Unutmalı olmadığımız cinayətlərdən biri de Tərtər işidir. Bugün Azərbaycanda Silahlı Qüvvələr Günü qeyd edilir. Madagaskar Prezidenti İlham Əliyev isə özünü elə aparır ki, Tərtər işinin ona heç bir aidiyyatı yoxdur. Siz bugün ordunun vəziyyətini necə dəyərləndirirsiniz və Tərtər işi cinayətlərinin cəzasız qalması ordumuz haqda nələr deyir? Sevinç Hanım, mən valla mən fürsətdən istifadə edib Silahlı Qüvvələr Günü münasibətilə bizim bütün əsgər və zabitlərimizi, qazilərimizi, veteranlarımızı təbrik edirəm. Əziz şəhid ailələrini minnətdarlıqla salamlayıram. Yeri gəlmişkən dəqiqləşdirirəm ki, bu bayram Əliyevlərin yaratdığı süni bayramlardan deyil. 105 il bundan öncə Azərbaycan Silahlı Qüvvələri yaradılıb və qısa müddətdə də böyük uğur qazanıb. Bütün o zaman üçün mübahisəli hesab olunan ərazilərdə Azərbaycanın suverenliyi ən qısa bir müddətdə təmin edilib. O cümlədən həm Qarabağda, həm Zəngəzurda və 114 min kvadrat kilometr ərazidə Azərbaycan suverenliyi təmin edilib. Və bu baxımdan yaxşı bir bayramdır, hamımız üçün önəmli bir bayramdır. Xüsusilə 2-ci Qarabağ savaşında əsgər və zabitlərimiz bizim qürurumuzu da bərpa eləyəndən sonra Azərbaycanda yəqin ki, ən yaxşı qeyd olunan bayramlardan biri olmalıdır bu. Amma çox təəssüf ki, mən məsələn bugün sosial şəbəkələrdə o bayram ovqatını hiss eləmədim. Bəlkə ona görə ki, Azərbaycan ordusu o möhtəşəm hərbi zəfərini qazanandan sonra Qarabağ qazilərindən çoxlu sayda, yəni dəqiq sayını bilmirəm, 50 nəfər ətrafında adam intihar elədi. Onlar demək olar ki, hökumətin qayğısını görmədilər, yaxud da adekvat qayğısını görmədilər. Çoxlu sayda yaralanmış, ağır yaralanmış insanlara əlillik dərəcələri verilmədi ki, onlar müavinət ala bilməsinlər. Verilən müavinət o insanların yaşayışını təmin edəcək səviyyədə olmadı. Veteranlara verilən o 80 manat isə ümumiyyətlə ələ salmaq da adamları. O biabırçılıq idi. Hətta şəhid ailələrinə verilən müavinət də şəhid ailələrinin normal həyatını təmin edəcək səviyyədə deyil və dünyanın başqa heç bir regionunda bu qədər aşağı qiymət verilmir öz əsgərinə, deməli, həyatını itirmiş hərbçisinin ailəsinə. Yəqin ki, bunların hamısı bir yerdə bizim o Silahlı Qüvvələr Günü ilə bağlı xalqımızın içində bayram ovqatının tam da olmasına imkan vermir. Və digər tərəfdən, sizin vurguladığınız kimi, axı Azərbaycan xalqı onun da fərqindədir ki, Tərtərdə 14 nəfər hərbçinin işgəncə ilə öldürülməsinə görə, yüzlərlə hərbçinin ağır işgəncələrə, anti-insani, anti-bəşər işgəncələrə məruz qalmasına görə, əsl məsuliyyət daşımalı olan daha böyük vəzifəli şəxslər məsuliyyətdən yayındırırlar bugünə qədər də. İndi hər kəs görür ki, həmin o Tərtər faciəsində, o qətliamda zərər çəkmiş olmuş insanlar, onların ailə üzvləri, onlar bugün də çalışırlar, mübarizə aparırlar, amma əsl cinayətkarların mühakimə olunmasına nail ola bilmirlər. Çünki hakimiyyət buna imkan vermir. Çünki vaxtında bu dövlət siyasəti olub. Çünki bu hansısa bir adamın öz fəaliyyəti olmayıb. Mən hər zaman o fikirdə olmuşam. Bir daha təkrarlamaq məcburiyyətindəyim ki, İlham Əliyev nə qədər ki hakimiyyətdədir, Tərtərlə bağlı ədalətli qərarlar axıra qədər verilməyəcək. Ona görə də, deməli, bu faktor da var ki, insanlar düşünürlər ki, bizim bu ordumuz qəhrəman, təmənnasız xalqından ötürü canını qanını verən əsgər və zabitlərimizdir. Amma onların arasında həm də rəhbər heyətdə elə adamlar var ki, onlar bizim övladlarımıza işgəncə verib, öldürüblər və bugün də məsuliyyət daşımadan hələ də komanda verirlər müəyyən hərbi hissələrə. Bax, bu faktor da var. Və mən sizin sualınızdan istifadə edib buna da münasibət bildirmək istədim. Ordumuzdakı vəziyyətlə bağlı nə deyə bilərəm? Nələrin baş verməyindən asılı olmayaraq, yəni bütün o neqativ faktlara baxmayaraq, mən inanıram ki, bizim ordumuzda mənəvi baxımdan vətənə bağlılığı, torpağı müdafiə eləmək hissi güclüdür. İkinci Qarabağ savaşı bunu göstərmişdi. O zaman da çox böyük haqsızlıqlar vardı, elə ordunun özündə korrupsiya vardı. Biz sonradan öyrəndik ki, sən demə o savaş başlayanda heç hətta məsələn həmin o ön cəhədə olan korpusların yarısının dəbilqəsi yox imiş, deməli zirehli gödəkçəsi yox imiş təqribən yarıya qədərinin. Bu qədər ciddi problemlər vardı, onlara uzaq vuran toplar almayıblarmış. Amma buna baxmayaraq gördünüzmü bizim əsgər və zabitlərimizin bir nəfər də fərarlı eləmədi. Deməli, mənəvi siyasi baxımdan Azərbaycanın əsgəri, zabiti vətənə bağlıdır.
Ona biz tam olarak bel bağlaya bilərik. Eyni zamanda onu da görürük ki, son illərdə müharibədən sonra müəyyən komando birlikləri, xüsusi təyinatlı birliklər yaradılır. Onların sayı artırılır. Bunu da görürük və təqdir edirik. Müəyyən silahlar da alınır. Bu barədə də məlumat eşidirik, vaxtaşırı ordunun büdcəsi artırılır. Amma bizdə axı tam məlumat yoxdur ordunun vəziyyəti haqqında. Birinci ona görə ki, ordunun üzərində mülki nəzarət yoxdur. Təsəvvür edirsiniz, bizim ordumuzun üzərində heç bir mülki nəzarət yoxdur. Vətəndaş cəmiyyətinin nəzarəti yoxdur, mətbuatın nəzarəti yoxdur, əskər valideynlərinin nəzarəti yoxdur, hətta parlament nəzarəti yoxdur və ordumuza mülki şəxslə rəhbərlik etmir. Siz təsəvvür edin ki, əziz həmvətənlər, indi mən bu barədə danışanda, mən bilirəm ki, hökumətin bu manipulyasiyasına uymuş müəyyən adamlar ola bilər ki, biz müharibə aparırıq, bizim ordumuzda niyə bütün hər şey açıq olmalıdır vətəndaş cəmiyyətinə filana deyə belə düşünən insanlar olacaq. Dünyanın ən güclü orduları ordunun üzərində vətəndaş nəzarəti olan ordulardır. Siz dünyada ABŞ ordusundan daha güclü ordu tanıyırsınız, NATO'dan daha güclü hərbi birlik tanıyırsınız, amma ABŞ ordusunun üzərində də, NATO ölkələrinin hər birinin ordusunun üzərində də vətəndaş cəmiyyətinin və vətəndaş nəzarəti var, xüsusən parlament nəzarəti var. Deməli, Azərbaycan ordusu bu baxımdan qapalıdır. Biz orada nə olub, nə bitdiyini bilmirik. Bax, bu bir problemdir. İkincisi, elə həmin bu qapalı olduğuna görə biz ordunun necə silahlandırıldığını da bilmirik. Bizə deyirlər ki, çoxlu silah almışıq, büdcəni artırmışıq. Amma nə alıblar, necə alıblar? Doğrudan mı məhz lazım olan silah alıblar? Lazım olan yerdən alıblar. Onu da bilmirik. Biz dünyanın hər yerində təsəvvür edin. Məsələn, bu günləri istənilən şəxs girib internetdən axtarıb baxa bilər ki, Polşa, məsələn, ABŞ-dan neçə Abrams tankı silahı, tankı sifariş verib, neçə təyyarə, döyüş təyyarəsi sifariş verib, neçə Cənubi Koreyadan tank almağı sifariş verib, neçə HIMARS sifariş verib, nə vaxt onlar təmin olunacaq, nə zaman, necə istehsal olunacaq, hər şey var. O cümlədən başqa ölkələrdə, mən indi elə söz gəlişi Polşanın alacağı silahları dedim. Amma Azərbaycanla bağlı hər şey qapalıdır. Hər şey qapalıdır və biz yaxşı bilirik ki, Azərbaycan landramatında məhz Müdafiə Nazirliyinə ayrılan pullardan həmin offshore-lara daşınmağından söhbət gedirdi. Məhz o Rus Abaron eksportun geriyə atqat kimi Azərbaycan rəsmlərinə pul verməsindən söhbət gedirdi. Biz İsrail mətbuatının hətta bu barədə yazıları ilə tanışıq ki, hətta İsraildən alınan silahın üzərindən də atqat olub. Ona görə də biz bilmirik ki, doğrudan mı bizə lazım olan, ordumuza lazım olan silahlar alınır, nə qədər alınır? Heç kimin nəzarət imkanı yoxdur ki bu barədə, biz bilə bilmirik. Biz oturub burada rahatlıqla Almaniyanın bütün silahlı qüvvələrini və onun gələcəyini öyrənə bilərik. O cümlədən qardaş Türkiyənin. Bunların hamısı hamınınki açıqdır. Ancaq bizdə yox, bizdə dəhşətli hərbi sir var. Özdə bilirsiniz kimdən gizlədilər, ancaq bizdən. Əslində, dünya üçün onlar sir deyil. Əlbəttə ki, onlar, bütün dünya, o böyük güc mərkəzləri hamısı bilir ki, biz haradan hansı silahı alırıq, necə aldıq, üstündə nə qədər, kim nə qədər atqat aldı. Bunun hamısı o jurnalist araşdırmalarında çıxır ortalığa. Mən hələ kəşfiyyatı demirəm. Amma biz Azərbaycan xalqı olaraq bilmirik, bəli. Məsələn, 2-ci Qarabağ savaşı göstərmişdi ki, bizim xeyli silah sorunumuz var. Biz indi orada savaşı biz nəyin hesabına tutduq? Açıq demək lazımdır. Bayraqdarların və bizim xüsusi təyinatlıların müstəsna şücaətinin hesabına. Amma bizim başqa silah sorunlarımız vardı. Biz öz hava məkanımızı qoruya bilmirdik ki. Bu qədər pulla Azərbaycanın hava hücumundan müdafiə sistemi yox idi ki, bizim şəhərlərimizi, həmin Gəncəni, Mingəçeviri, Bərdəni, Tərtəri və s. qorusun. Niyə yox idi bu imkanlar? İndi varmı? Bilmirəm. Varsa çıxsınlar, izahat versinlər. Hələ mən indi daha müasir raketlərdən Bakını və bütövlükdə Azərbaycanın səmasını qorumaq üçün hava hücumundan müdafiə sistemi quruldu mu? Bunun üçün müvafiq silahlar alındı mı? O cümlədən başqa, deməli, adekvat Azərbaycanın müdafiəsini təşkil etmək üçün lazım olan silahlar alınıb mı? Biz bunu bilmirik. Bax, siz ordunun vəziyyətini soruşursunuz. Mən də deyirəm ki, biz onu bilmirik. İkincisi, bəli, 2-ci Qarabağ savaşında biz gördük ki, bizim xüsusi təyinatlarımız həqiqətən də möhtəşəmdirlər.
Onlar Şuşa zəfəri ilə adlarını hərb tarixinə yazdılar. Biz də onlarla fəxr edirik. İndi də görürük ki, xüsusi təyinatların sayı artır, komando birlikləri yaranır. İndi bu olsun bir neçə min elit hərbi hissələr. Amma biz onu da xatırlayırıq axı. Müharibə dövründə üstünü vurmurduq. Ümumi bir konsensus vardı, heç kim bu barədə danışmırdı. Amma bunu hamı bilir də. Azərbaycan ordusunun digər hərbi hissələrinin döyüş qabiliyyəti ilə yüksək deyildi ki. Elə mən biraz əvvəl danışdığım deməli, demək ki, korpusların birinin komandir müavininin açıqlaması vardı. Demək ki, o şəhid olmuşdu. O deyirdi ki, savaşdan əvvəl artıq savaş başlayanda bizimlə artilleriyamız cavab vermirdi həmin o döyüş tapışıqlarına. Erməni artilleriyası bizdən uzaq məsafəli artilleriya idi. Biz daha yaxın məsafəli artilleriya almışdıq bizim korpus üçün. Və eyni zamanda ən elementar, yəni müasir savaşda zirehli gödəkçə dəbilqə ən elementar, ən primitiv müdafiə vasitələrdir. O belə yox imiş orduda. Yəni bizim üzümüzü ağardı xüsusi təyinatlı bir neçə min hərbçimiz, bir də bayraqların deməli o zamanki o qəhrəmanlığı. Yaxşı, bəs bizim indi ordumuzun qalan hissələrində indi vəziyyət necədir? İndi bizi izləyənlər daha yaxşı bilirlər. Bizim üçün qapalıdır. Və mən narahatam. Məsələn, həmin hərbi hissələrdəki vəziyyətdən narahatam. Bir halda ki, Azərbaycan hələ də müharibə içindədir. Üstəlik, digər bir qonşumuzla da vaxtaşırı mübahisələrimiz yaranır. Üstəlik, başqa bir çox böyük qonşumuz da qeyri-sabitlik zonasındadır. Təsəvvür edin, məsələn, oradan nə bilmək olar? Sabahları indi Prigojin olmayacaq başqa birisi, yaxud elə Prigojin özü nələr çıxardacaq oradan? Və o cümlədən həmin Rusiyada vətəndaş müharibəsi olsa, onun Azərbaycan üçün yaratdığı təhlükələri dövlət rəhbərliyi düşünürmü? Və belə bir vəziyyətdə biz yalnız xüsusi təyinatlıların, bir neçə min adamın xüsusi hazırlığına bel bağlamağa haqqımız varmı? Nəyə görə Azərbaycan ordusu bütövlükdə, məsələn, həmin o Türkiyə ordusu standartına keçməsin? Təkcə xüsusi təyinatlılar yox, təkcə komando birlikləri yox. Bütövlükdə Azərbaycan ordusu qoy NATO standartlarına keçsin. Və mən indi sizin bu sualınızdan istifadə edib bu məsələni qaldırıram. Bəli, mənim o xüsusi təyinatlılardan kənar hərbi hissələrin vəziyyəti ilə bağlı ciddi narahatçılığım var. Və çox istəyirəm ki, biz NATO ilə əməkdaşlığı dərinləşdirək. Bir halda ki, onsuz da biz Türkiyə ilə ciddi hərbi əməkdaşlıq içindəyik. Türkiyədən NATO ölkəsidir. Həmin o NATO standartlarına ordumuzun hamısını keçirdək. Təkcə bir neçə elit çəkib göstərmək üçün, yaxud da konkret əməliyyatlar həyata keçirmək üçün olan hərbi hissələr yox. Bütövlükdə bizim ordumuzun hamısı keçsin NATO standartına, Türkiyə standartına və biz nəhayət bu məsələlərdən əmin ola bilək.